Belarus Azərbaycan Respublikasının suverenliyini və ərazi bütövlüyünü həmişə bütün məsələlərdə və ardıcıl olaraq dəstəkləyib. Milli Nöqtaz Azərtaca istinadən bildirir ki, bunu Belarus Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqaldı və səlahiyyətli səfiri Andrey Ravkov, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə etimadnaməsini təqdim edərkən deyib. Səfir bildirib, biz atəşkəs barədə bəyanat imzalanması və Azərbaycanın əzəli torpaqlarını öz tərkibinə qaytarması xəbərini böyük ruh yüksəkliyi ilə qarşıladıq. Hörmətli cənab Prezident, siz tamamilə düzgün olaraq dediniz ki, dövlət rəhbərləri arasında dostluq və yüksək səviyyədə əlaqələr bu inkişafın, qarşılıqlı münasibətlərin möhkəmlənməsinin rəhmidir. Belarus da bunda maraqlıdır. Rusiya sülh məramlarının iştirakı ilə Kəlbəcərə 185 ton humanitar yardım aparılıb. Rusiya Müdafiə Nazirliyindən verilən məlumata görə sosial obyektlər və yaşayış binaları üçün enerji və su təchizatı sistemlərinin bərpası məqsədi ilə 25 hərbi yük maşını və müşahidə edici nəqliyyat vasitələrindən ibarət Rusiya Humanitar Reaksiya Mərkəzinin kavyonu Kəlbəcər rayonuna 185 tona yaxın yük çatdırıb. Yüklər dəmir beton konstruksiyalar və tikinti materiallarından ibarət olub. Nazirlər Kabineti kənd təsərrüfatı müəssisələrində işçilərin əmək haqqının normativlərinə dair tövsiyələr barədə qərarında dəyişiklik edib. Konkret nöqtəz xəbər verir ki, bununla bağlı Başnazir Əli Əsədov qərarı imzalayıb. Belə ki, bundan sonra işçinin razılığı ilə əmək haqqının 20%-ə qədəri mütənasib dəyərli natura formasında müəssisədə istehsal edilən istehlak malları ilə lakin alkoqollu içkilər, 18 yaşına çatmamış işçilərə energetik içkilər, habelə tütün məmulatları, narkotik vasitələr, psixotrop maddələr və mülki dövriyyədə olmasına yol verilməyən, mülki dövriyyəsi məhdudlaşdırılmış digər əşyalar istisna olmaqla, digər məişətdə işlədilən gündəlik tələbat malları ilə əvəz edilib verilə biləcək. Qeyd edək ki, Əmək Məcəlləsinin 154-cü maddəsinin 1-ci bəndinə uyğun olaraq işə götürənlə işçi arasında bağlanmış əmək müqaviləsinin şərtlərinə uyğun olaraq, müvafiq iş vaxtı ərzində əmək funksiyasını yerinə yetirən işçilərin əmək haqqı pul və ya natura formasında ödənilə bilər. Əməyin natura formasında, yəni məhsula qiymətləndirilməsi qaydası tətbiq edildikdə, iş norması yerinə yetirilən hər gün üçün işçilərin müqavilədə nəzərdə tutulmuş məhsul naturada ödənilməlidir. İstehsal zərurətindən asılı olaraq tərəflərin razılığı əsasında işçilərə pul ifadəsi ilə hesablanmış əmək haqqının natura və ya məhsul şəklində ödənilməsi, məqsədə uyğun hesab edildikdə həmin məhsulların qiymətləndirilməsi, hər iki tərəfin birgə razılığı əsasında bazarlarda olan orta pərakəndə satış qiymətləri ilə müəyyənləşdirilməlidir. Bu halda vaxtı keçmiş, köhnəlmiş və zay məhsulun bölgüyə cəlb edilməsinə və natura şəklində verilməsinə yol verilməməlidir. Əməyin pul və yaxud natura şəklində ödənilməsi və yaxud il ərzində razılığına əsasən pul ilə hesablanmış əmək haqqının əvəzinə natura şəklində məhsul verilməsinə dair razılaşmalar, qayda və şərtlər əmək kollektivinin razılığına əsasən müəssisənin həmkarlar ittifaqı təşkilatı ilə işə götürən arasında müəyyənləşdirilə bilər. Müdafiə Nazirinin əmrinə əsasən Azərbaycan ordusunda xidmət edən hərbi qulluqçuların sağlamlığının qorunması məqsədi ilə COVID-19-a qarşı vaksinasiya başlanılıb. Vaksinasiya könüllü prinsipi əsasında həyata keçirilir. Konkret nöqtəz xəbər verir ki, bununla bağlı Müdafiə Nazirliyi məlumat yayıb. Bakı qarnizonunda yerləşən hərbi hissələrin şəxsi heyətinin vaksinasiyası silahlı qüvvələrin baş klinik hospitalında keçirilir. İşğaldan azad edilmiş ərazilərdə diskalasiya olunan hərbi hissələrin hərbi qulluqçularının vaksinasiyası müvafiq hərbi tip müəssisələrində təşkil edilir. Ermənistan Gürcüs şəhərindən Davidbek Zivye kəndinə gedən yolun 21 kilometrlik hissəsini Azərbaycana təhvil verəcək. Redaktor Nöqtaz xəbər verir ki, bu haqda Ermənistanın Qraparaq qəzeti məlumat yayıb. Qəzet iddia edir ki, bu barədə Bakı və Yerevan razılıq əldə edib. Sənəddə bu barədə açıq yazılmasa da, iki tərəfli razılaşmaya görə yolun bir hissəsi Azərbaycan və Ermənistan tərəfindən 3 il ərzində birgə istifadə olunmalı, Rusiya sülh məramları isə yolun təhlükəsizliyinə cavabdehli daşımalıdır. Həmin 3 il ərzində Ermənistan öz ərazisində yeni yol inşa etdikdən sonra köhnə yol tamam Azərbaycanın nəzarətinə keçəcək. Bu razılaşma Ermənistan Baş Naziri və Müdafiə Nazirinin birbaşa iştirakı ilə əldə edilib, deyə qəzet yazır. Xatırladaq ki, Görüz-Zeyvə yolunun 21 kilometrlik hissəsi Azərbaycan ərazisindən keçir.
Ermənistan mediasının yazdığına görə separatçıların Dağlı Qarabağdakı ordusuna çağırış başlayıb. Hətta sosial şəbəkələrdə Xankəndi hərbi komissarlığının qarşısında çəkilən şəkillər paylaşılıb. Bu xəbərin mətbuata yol tapması isə cəmiyyətdə narahatlıq yaradıb. Maraqlıdır, rəsmi Yerevan separatçıların Dağlı Qarabağdakı ordusunun ləğv ediləcəyi ilə bağlı 10 noyabr sazişinə əsasən üzərinə götürdüyü öhdəliyə niyə əməl etmir? Ermənistanın bu addımı sazişin pozulması kimi qiymətləndirilə bilərmi? Mövzu ilə bağlı Yeni Sabah Nöqtaz'a danışan hərbi ekspert Ədalət Verdiyev bildirib ki, bu faktları Ermənistan kütləvi informasiya vasitələri tıraşlamaq da maraqlıdır. Qarabağ ərazisindəki qondarma rejimin ordusu Ermənistan ilə birlikdə müharibə zamanı heç bir döyüş imkanı və bacarığı ilə yadda qalmadı. İndi isə Qarabağda qalan töküntülərdən və 40 min əhalidən ordunun formalaşdırılması, üstəlik mənəvi cəhətdən sarsılan və darmadağın edilən bir qurumda kiminsə xidmət etməyə can atması real görünmür. 40 min nəfər Azərbaycanın ən kiçik rayonlarının əhalisindən belə azdır. Bir rayon bir ordu formalaşdırmaq potensialına malik ola bilməz. Digər tərəfdən Ermənistana qayıdan əhali arasında əskərli yaşına çatan çağırışçıların sayı nəinki ordu, hətta bir motatıcı taboru belə formalaşdırmaq üçün yetərli deyil. Ona görə də düşünürəm ki, burada erməni təbliğat maşını yenidən fəaliyyətə başlayıb. Lakin Azərbaycan tərəfi bu məsələyə sərt təpkisini göstərməli, sülh məramlardan üzərlərini götürdükləri funksiyaları tam yerinə yetirmələrini, yəni erməni silahlarının Qarabağ ərazisindən tam çıxarılmasını tələb etməlidir. Həm söhbətimiz hesab edir ki, hazırda xüsusi əməliyyata ehtiyac yoxdur. Siyasi qərarlar təxribatlara tələsik cavab fonunda qəbul edilə bilməz. Onlarda ordu yaratmaq üçün ciddi potensial yoxdur. Ordunu sadəcə insanları əskər çağırmaqla həll etmək olmaz. Ordunun yaradılması və formalaşması üçün zirehli və zirehsiz texnika, nəqliyyat vasitələri, silah və sursat, istehsal müəssisələri, maddi texniki təminat və ciddi miqdarda maliyyə vəsaiti lazımdır. Ermənistandan və ya digər havadarlardan bu vəsaitlər gəlməsə, Qarabağda ordu yaratmaq və onu ayaqda saxlamaq mümkün deyil. Amma göründüyü kimi, Ermənistanın özü də hazırda sıxıntı içərisindədir. Həm insan, həm texnika itkiləri böyükdür. O özünü bərpa etmədən Qarabağdakı qondarma rejimi necə təchiz edəcək? Hər gün yeni sərhədlərimiz bərpa olunur. Əskərlərimiz irəliyə doğru yeni mövqelər hazırlayır. Amma biz bu prosesdə Ermənistan ordusunu Azərbaycan ordusunun qarşısında görmürük. Harada Azərbaycan əskəri görürlərsə, dərhal Rus sülh məramlarını oraya dəvət edirlər. Əgər Ermənistanın öz ordusu varsa, öz sərhədlərini niyə qoruya bilmir? Gətirsinlər erməni ordusunu, baxaq görək ordumuzun qarşısında dura biləcəkmi? Qarabağda ermənilərə Ağdam tərəfdə rast gəlinir. Yeri gəlmişkən çox sözə baxan olublar. Onların yaş həddi 35 ilə 50 arasında dəyişir. Sən orduya əskər çağıra bilirsənsə, niyə 50 yaşında olan erməninin xidməti aparırsan? 50 yaşında olan əskərə maaş vermək lazımdır. Çağırışla gələn əskərlərin saxlanılması isə daha az vəsait tələb edir. Deməli, onlar öz potensiallarına özləri də bələddir. Azərbaycanda koronavirusa yoluxanların və ölənlərin sayında azalma dinamikası davam edir. Yanvarın 18-dən isə ölkə ərazisində vaksinasiya başlayıb. Vaksinasiyanın da ölkədə pandemiya ilə bağlı vəziyyəti müsbətə doğru dəyişməsi gözlənilir. Əgər yoluxma sayı azalma dinamikası ilə davam edərsə, mart ayından iri ticarət mərkəzlərinin və molların fəaliyyətinə icazə verilə bilərmi? Bakı.ws xəbər verir ki, bununla bağlı danışan Dosent Ədalət Rüstəm bildirib ki, mart ayından iri ticarət mərkəzlərinin fəaliyyətinə icazə verilə bilər. Əlbəttə, bu vaksinasiyanın nə qədər insanı əhatə etməsindən asılı olacaq. Vaksinasiyadan əlavə insanlarda əvvəlki aylarla müqayisədə karantin qaydalarına daha məsuliyyətlə yanaşırlar. Demək olar ki, küçədə maskasız insan yoxdur. Əgər insanlar bugünkü kimi karantin qaydalarına əməl etsə, yenidən yoluxma sayının artma ehtimalı olmaz. Yay aylarında 3-cü dalğanın başlama ehtimalı çox aşağıdır. Çünki vaksinasiya xəstəliyin yayılmasına imkan verməyəcək. Yoluxma sayı azalma ilə davam edərsə, növbəti yumşalmaların olması mümkündür. Əgər bu yumşalma yenidən yoluxma sayını artırmasa, tədricən digər obyektlərin də fəaliyyətinə icazə veriləcək. Əlbəttə, yumşalmaların nəticələrindən çox şey asılıdır. Əgər artım olmasa, növbəti yumşalmalara gediləcək. Mart ayında iri ticarət mərkəzlərinin fəaliyyətinə icazə verilə bilər. Ötən gün xaricdə yaşayan jurnalist Sevinç Osman qızının şəxsi YouTube kanalında Səni çökdürəcək, Mənim hücumlar və mənim cavabım adlı verilişlə bağlı efirə çıxaraq səsləndirdiyi fikirlər sosial şəbəkələrdə müzakirəyə səbəb olub. Konkret Nöqtaz xəbər verir ki, müəllif qeyd edib ki, Səni çökdürəcək şəklində hücumlar bir neçə gün əvvəl Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu və Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevi verilişinə dəvət etməsindən sonra başlayıb. Sevinç Osman qızı bildirib ki, onun fərqli mövqedə olmasını
olmasını heç kəs problem kimi görməməlidir. Həmin verilişdə səsləndirdiyim fikirlər başqa tərəflərə yozulmağa başladı. Yazmağa başladılar ki, Osman qızı qiyam edir, Osman qızı düşərgəni dəyişir və s. Fəhmin Hacıyev siyasi partiya rəhbərliyi ilə bir debat keçirdi. Sanki bundan sonra mənim şəkillərimlə bir kampaniya başladı. Dostlarımı hətta mənə qarşı döndərməyə çalışırlar. Patronlarıma yazırlar ki, onda nə çək, ona dəstək olma. Mir Mahmud ağayla mənim vaxtilə Aynes kanalında da müsahibəm olub. Mən görürəm ki, bunlar qısqançılıqla qarşılaşmaqdadırlar. Skrinlər göndərirlər ki, Osman qızı qiyam edir. Görün efirə kimi çıxartdı. Qardaş, nə olub? Başqa siyasətçiləri efirə çıxara bilmərəmmi? Doğrudanmı kimsə hesab edir ki, mən yalnız onların görmək istədiyi adamları çıxaracağam? Bu mənə peşəkarlıq baxımından bir təhqirdir. Mən kiməsə hansısa siyasi partiyaya dəstək verəndə onlara görə dəstək vermirəm. Mən dəstəyi öz azadlığıma, dəyərlər sistemimə görə verirəm. Sən necə mənim azadlığıma əl qaldıra bilərsən? Mən səni çökdürəcəm sözünü eşidəndə tüklərim biz oldu. Bunlar nə yeyirlər, nə içirlər? Mən əgər başqa bir siyasi qüvvəni müsahibəyə dəvət edirəmsə, doğrudanmı sən məni və ya başqa bir kanala çökdürməyə çalışacaqsan? Mənim sənin haqqında göstərdiyim o dəstəkdən, ölüm diri müharibəsindən sonrakı mənə deyilməyən sözlər, təhqirlər qalmadı. Doğrudanmı sən bundan sonra məni buna və yaxud da nəyəsə görə bu cür satqın çıxaracaqsan? Yalnız ona görəm ki, sən görmək istəmədiyin adamlar bu kanalda görünüb. Sevinç Osman qızı bəyan edib ki, bugün resursları olmayan qüvvə ona səni çökdürəcəm deyir. Axı sabah siz hakimiyyətdə olanda sizin resurslarınız olacaq. Onda siz mənə nə edəcəksiniz? Siz onda məni fiziki yox edəcəksiniz ki? İndi məni üzv olduğum şəbəkədə patronlarıma şikayət edirlər. Yaxşı ki, bütün bunları gördüm. Görünür, kiminsə quyruğu qapı arasında qalmalıdır ki, sən onları sınayasan. Deyirlər ki, sənin kanalına gəlməyəcəyik. Qeyd edək ki, Sevinç Osman qızının YouTube kanalında daha çox Milli Şuranın təmsilçiləri və AXCP üzvləri çıxış edir. Müəllifin bu cür bəyanatı həmin cəbhəni təmsil edən şəxslərə ünvanladığı şübhə doğurmur. Məlumat üçün bildirək ki, Osman qızını patronlarına şikayət etməklə bağlı hədələmək dedikdə onun kanalının üzvü olduğu beynəlxalq şəbəkə nəzərdə tutulur. Belə ki, Patreon şəbəkəsi məzmun yaradıcıları üçün işlərini fasiləsiz davam etdirməyə imkan verən abunə platformasıdır. Bu platformanın üzvləri hər hansı bir icma və ya kanala üzv olmaqla həmin tərəfi maddi olaraq dəstəkləyir. Əvəzində isə məzmun təminatında dair xüsusi imtiyazlar əldə etmiş olur. Azərbaycan ordusu önündə duran ən mühüm vəzifələrindən birini 44 gün ərzində artıq icra edib. Amma bu o demək deyil ki, vəzifələrimizin hamısı artıq yerinə yetirilib. Çünki digər vəzifələr, məsələn, azad olunan ərazilərdə təhlükəsizliyin təminatı, onların yerləşdirilməsi, həm İranla, həm də Ermənistanla sərhədlərin möhkəmləndirilməsi, sərhəd xəttinin qurulması, zastavaların inşası və s. istiqamətində hələ də silahlı qüvvələrimizin qarşısında icrası davam edən böyük vəzifələr durur. Bunlar da aktiv yerinə yetirilməkdədir. Redaktor.az xəbər verir ki, bunu Milli.az açıqlamasında hərbi ekspert Ədalət Verdiyev deyib. Ekspert bildirib ki, Azərbaycan yaxın illərdə peşəkar ordu istiqamətində ciddi addımlar atacaq. Hazırda Azərbaycanda hərbi müddətin artırılması üçün hansısa addımlarda, hansısa qanunvericilik aktlarında dəyişiklik ediləcəyini düşünmürəm. Bilirsiniz ki, əksinə olaraq Azərbaycan yaxın illərdə peşəkar ordu istiqamətində addımlarını artıracaq. O cümlədən ordunu kompakt lakin keyfiyyət göstəricilərini daha üst səviyyəyə çıxarmaq üçün çalışacaq. Bu yaxınlarda peşəkar ordu yaradıcılığının bir hissəsi olacaq. Azərbaycan silahlı qüvvələrində döyüş hazırlıq səviyyəsini təyin edən vəzifələrə həqiqi hərbi xidmətə çağırılan əsgərlər əvəzinə müddətdən artıq xidmət edən hərbi qulluqçular təyin edilir. Bu isə peşəkarlıq baxımından Azərbaycan silahlı qüvvələrinin tələbatını ödəmək üçün kifayət edir. Qeyd edək ki, hazırda ölkəmizdə orta təhsilli şəxslər 1 il 6 ay, ali təhsilli şəxslər isə 1 il müddətində hərbidə xidmət edirlər.